Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanda saxlanılan azərbaycanlı hərbiçiyə işgəncələr verilir. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Kadrlardan görünür ki, ermənilər azərbaycanlı hərbiçini əlini qolunu bağlayaraq onu vəhşicəsinə döyürlər. Bu, birbaşa olaraq beynəlxalq konvensiyalara ziddir. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan Respublikası Müdafiə Nazirliyinin iki əskəri 2004-cü il təvəllüdlü Akşin Qabil oğlu Bədirov və 2003-cü il təvəllüdlü Hüseyin Əhliman oğlu Axundov itkin düşmüşdülər. Onlardan biri aprelin 11-də erməni polisi tərəfindən saxlanılmışdı.